Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrefil enbiyayi ve mürselin seyyidina Muhammedin ve ala alihi ve sahbihi ecma'in emma ba'd. İlk olarak Allah subhanahu ve teala'ya hamd edirəm ki, Allah subhanahu ve teala bizi hidayet nimetiyle nimetlendirib ve həmçinin Allah tebaraka ve teala'dan istəyirəm ki, bizi bu nimet üzerinde sabit etsin. Çünki qəlblər vallahi zikrlə rahat olur. Qəlblər rahat olur ancaq zikrlə. Allah Teala xəbər verir: "Ələ bi zikrillahi tətməinnul qulub." Bil ki, agah ol ki, qəlblər zikrlə rahatlıq tapır. Kim başqa şeydə axtarsa, başqa şeydə tapmaq istəsə, vallahi əldə edə bilməyəcək. Həmçinin sadəcə olaraq bəzən dərdli bir insana görsən, sıxıntılı bir insana, hansı ki müsibətlərdən üzləşib, imtihan baş verib ona, gəlib deyəndə ki, zikr elə, rahatlıq tapacaqsan, görsən bir növ inanmır. Çünki hazır deyil. Əgər etsə, özü müşahidə edəcək buna, şahidi olacaq. Zikrlə qəlb rahatlıq tapır. Çünki vallahi, bax, bizim hər birimiz söz deyə bilərik və sözümüzə yəni, xilaf çıxa bilərik, yəni əməl etməyə bilərik. Amma Allah Taala söz dedisə, yəni mümkün deyil Allah Taala sözünə, yəni sözü yalan olsun, sözünə düzgün çıxmasın. Xəbər verib Allah Taala ələ bi zikrillahi tətməinnul qulub. Bil ki, zikirlərlə qəlbə rahatlıq tapır. Yəni bu doğru, yəni doğru deyilmi yəni? Ona görə yəni insan gərək öz nəfsini sındıra və müsibət halında, imtihan halında və çətinliklərdə zikirlə qarşılaya. Çünki zikirlə qəlbə rahatlıq tapır. Allah Taala buyurur: "Əl-məl vəl-bənun zinətul həyatid dunya." Mal, var dövlət, övlad, yəni övladlar dünya həyatının bir ziynətidir. Yəni dünyada olan şeylərdir. وَالْبَاقِيَاتُ الصَّالِحَاتِ خَيْرٌ عِنْدَ رَبِّكَ ثَوَابًا وَخَيْرٌ أَمَلًا. Qalan salih əməllər isə Allah yanında savab baxımından daha üstündür. Qalan salih əməllər. İbn Abbas radiyallahu anh buyurur ki, ayənin təfsirində qalan salih əməllər 4 dənə zikirdir. Yəni ayədə keçən salih əməl Subhanallah, Velhamdülillah, Və la ilahə illallah, Vallahu əkbar kəlməsidir. Yəni bu kəlmələr qalır, zikir. Bu kəlmələr qalır. Allah Subhanahu və Teala ən sevimli kəlmədir. 4 dənə kəlmə. Ayənin təfsirində sahabələr deyir ki, Vəl-bəqiyyətü salihət budur. Subhanallah, Velhamdülillah, Və la ilahə illallah, Vallahu əkbar kəlməsidir. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem deyəndə ki, kəlimətən, xəfifətən ilə lisan, thəqilətən fil mizan, həbibətən ilə rəhmən, subhanallah və bihamdi, subhanallahil azim. Allaha, yəni iki kəlmə, dilə ən yüngül gələn. Bundan yüngül yoxdur. Dil üçün bundan yüngül yoxdur. Və tərəzidə ən ağır gələn, tərəzidə qiyamət üçün ən ağır gələn kəlmə. Bundan artıq nə istəyir müsəlman? Və rəhmana ən sevimli olan iki kəlmədir, deyir. Subhanallah və bihamdi, subhanallah ilə azim kəlməsi. Baxsan müsəlmanların vəziyyətinə, bəlkə bir ayda bir dəfə demir. Bir ayda. Və soruşanda, danışdıranda nələr istəyir? Cənnət istəyir, Allahın bağışlanmasını istəyir, Allahın rizasını qazandıran əməl etmək istəyir, zikri unudub ən asandını. Nə gəlir adamın ağlına? Şeytan bəziyib sənə. Şeytan bəziyib sənə. Yəni, insan bəzən, görsən insan qardaşlar, öz yuxarı əməlləri görür, kim ki, filan kəs ümrəyə gedir, filan kəs həccə gedir, yəni filan əməllər və buna baxır yuxarı öz aşağı olan əməllər, hansı ki, etməyə qadirdir hal-hazırda özü üçün tərk edir. Nə var, nə var, deyir, mən də haçansa edərəm onu. Amma əməllər var, vallahi, sən bax, sən özün yaşadığın vaxt üçün, sənin üçün ən əfsəl əməl edə bildiyin əməli et. Valideynin qayğısına qalmaq sənin üçün münasibdir, sən bunu elə. Məscidə vaxtında gəlmək, sübh işə namazına iştirak eləmək sənin üçün rahatdır, sən bunu elə mütləq elə. Baxma özündən yuxarı əməllərə haçansa eləyərsən. Nə ki sənə hal-hazırda rahatdır, nə ki edə bilirsən bunu elə, vaxt gələcək, onu da edə bilməyəcəksən, ola bilsin. Onda nə edəcəksən? Aydındır? Bu çox mühümdür, qardaşlar. Və həmçinin insan nə badə, mən daim dərslərdə qeyd edirəm, nə badə əməllərlə, salih əməllərlə qürurlanasan. Mən məscidə gəlirəm, sübh namazı, işə namazı, cümələr, nafilələr, fərz, yəni nafilə orucları, nə badə qürur gəlsin sənə. Çünki vallahi insan o
şeyhlerden biri danışır, alimlerden Saudiyada deyir, böyük alimlerdendir. Birinci gün akşam idi, məğrib vaxtı. Riyad'dan filan deyir, oteldən, bir oteldən başka otele sənəd aparmalıydım, sənəd. Təcili. Yəni tez bir müddətdə çatdırmalıydım. Ve mindim taksiye deyir, taksi şoförleri adeten adam varlığına ne gelir? Yani taksi şoförleri adeten asi insanlar olur. Lap burada, lap Saudiyada. Lap bizde, hansı ölkədə olsun. Yani taksi sürücüsü adam husnu zənn eləyər onun haqqında, yani insan facil insanlardır. Aydındır? Ve oturur taksiye ve tələsək vəziyyətdə, yani tez bir müddətə çatdırmalı ve deyir, yani sürücü deyir, elə bir yolla apardı ki, məni uzaq. Hətta deyir, yolda saxladı deyir, girdi bir dükana. Ben de deyir, tələsirəm deyir. Və özü danışır şeyhin. Ben de deyir, tələsirəm və deyəmirəm ki, buna bəs hara getdin, ora bura. Və gəlir deyir, mən də hirsənmişəm deyir. Yəni əsəbləşib. Deyir, gələndə deyir, mən soruşdum, mən neyiniz, hara getdin? Nə desə yaxşıdır. Deyir, vallahi şeyh, yəni oruc uydum deyir. Girdim dükana ki, su alam, orucumu açam. İftarımı açam. Yəni insan, bu şeyh, nafilə orucudur ki, yəni, hal-hazırda oruc deyildi şeyh. Taksi sürücüsü iş başında özünü Allah'ın nəzarətinə buraxmayıb. Halbuki eləmək olar da ged 15 dəqiqə sonra açarsın iftarı. Yəni iftarı vaxtında açmaq savabdır deyə hədislər gəlib deyə özünü Allah'ın nəzarətinə buraxmayıb insan. Şeyx deyir ki, vallahi ondan sonra nə qədər qiyam-ı leylə oyandım, onun üçün dua elədim. Nəyə görə? Allah subhanahu ve taala mənə onun əlinlə öyrətdi bəzi şeyləri. Yəni qürurlanma. Baxmayaraq şeyx sən, insan böyük elm əhlidir. Tutmayıb oruc, taksi sürücüsü orucdur. Deyir Allah subhanahu ve taala bəzən insana facir bir, asi bir insanı əlinlə nəsə öyrədir qardaşlar. Sadəcə olaraq bunu bilmək lazım, istedad lazım, fərasət lazımdır ki, səndə bu halı tuta biləsən, yəni qarşılaya biləsən. Aydındır? Ona görə yəni qürurlanmaq olmaz qardaşlar, nə badə. Və belə hallar olur həyatda. Və daim deyirəm qardaşlara, ən çox tərk edilən dua bizdə Allahümme ya muqallibəl qulub, səbbit qalbi alə dinik duasıdır. Allahım, ey qəlbləri çevirən Allahım, qəlbimizi dinin üzərində sabit edir. Bu dua yoxdur bizdə. Və sonra görürsən ki, deyirsən ki, filan qardaş azdı deyir. Azacaq da, azmalıdır. Nəyə görə Peyğəmbər sallallahu aleyhi ve sellem Allaha ən sevimli insan bu duanı eləyir. Qorxur azmaqdan. Sən, mən, sadəcə olaraq alimlər, ona görə mən daim deyirəm qardaşlar, insan bu həyatda həqiqi xoşbəxt insan odur ki, nə ki ona aiddir, məşğul olmalıdır, nə ki onu oddan çıxardır, onunla məşğul olur. Muvarraq Əl-İcli, rahimahullah, böyük tabinlərdən deyir ki, 10 ildir düşmüşəm bir şeyin dalınca, hələm əldə edə bilmirəm onu və əldə etməyənə qədər çalışacağım ki, onu eləyim. Və soruşurlar ki, nədir? Deyir ki, mənə aid olmayan şeyləri tərk etmək, susmaq, tabin. Yəni, bütün azmağa, qıraq tərəfə meyl etməyə, müəyyən fikirlərə düşməyə səbəb sənə aid olmayan şeylərə baş vurmağındır, vallahi. Qeybət etmək, nəmmamlıq etmək arada. Buxari rahimehullah deyir ki, eşidəndən sonra ki, Allah təala qeybəti haram edib, daha qeybət etmədim. Haçan eşidib Buxari bu qeybət haramlığın? Uşaq vaxtı, 6-7 yaşında, hafız idi. Səbət ondan yedir ki, bu uşaq vaxtından ölənə qədər qeybət etməyib. 6-7 yaşında hafız idi insan. Bu hədisləri eşitmişdi ki, Allah təala qeybəti haram edib. Aydındır? Yəni bu da onu göstərir ki, uşaqlıqdan qeybət etməyib ölənə qədər. Və ən mühim, yəni insan gəlir bu duanı tərk eləməsin. Hətta vallahi şeyxlərdən biri danışır. Yəni o Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, biri gecəliyir müsəlman kimi, səhər açılır kafir kimi və eləsi olur. Kafir kimi gecəliyir, səhər müsəlman kimi oyanır. Nə öyrədir sənə? Yəni hədislərə diqqət yetirmək lazım qardaşlar. Yəni elə belə yanaşmaq olmaz. Nə öyrədir sənə? Yəni qəlblər Allahın əlindədir. Sən ibadətinlə qürurlansan, az da olsa, haçansa, ola bilsin ki, o qürurlandığına görə, qəlbində o xəstəlik zeyq olduğuna görə Allah təala səni haçansa azdırsın. O şeyxlərdən biri danışır, deyir, Saudiyada biri olub, cavan oğlan, yəni elm tələb eləyən bidət əhlindən biri çıxır qardaşlar. Əhlüsünə ittiham edir.
Vahabiliyinə filan belə, onlar belə eləyirlər belə, yəni Əhl-i Sünnəyə və bu cavan oğlan elm tələbəsi cavab yazır buna, rədd yazır. Və deyir ki, onun yazdığı kitab zamanında yeganə kitablardan idi. Dəqiq, yəni güclü şəkildə ona cavab verir, rədd yazır. Hətta təsəvvür edin, Şeyx İbn Baz tərifləyir onu. Deyir ki, yəni İbn Baz kitabı tərifləyir, yəni bu kitab elə belə kitab deyil. Yəni alimlərin etmədiyi şey idi. Hətta haramın imamları Məkkədə, Mədinədə xütbədə şey tərif edirlər insana. Yəni maşallah, yəni gözəl cavab verdi, rədd yazdı. Və həmin bu insan, qardaşlar, təsəvvür İbn Baz tərifləyib insanı, səna eləyib. Həmin bu insan gedir bir müddət sonra İskəndəriyyə şəhərinə, Misirə. Və bildiyiniz kimi şəhər, yəni turist şəhəri olduğu üçün asiliklər çoxdur. Asiliklər çoxdur və qarışır, dolaşır orada insanların içərisinə asiliklər və bir neçə müddətdən sonra insan kitab yazır. Həmin bu insan. Deyir, kitabda vallahi Allahına və Rəsuluna istehza edirdi. İstehza edirdi kitabında. Din deyir, boş şeydir. Və belə ateist kimi dölür. Mülhid. Allah bir sabit eləsin. Yəni, bu elə belə şey deyil, qardaşlar. Yəni, qurulanmaq olmaq. Hətta gör, insanı İbn Baz tərifləyir və görürsən, sonda nə ilə yəni, şey, qarşılaşır. Deyir, kitabında deyir, söhürdü Allahı. Avuz billə. İstinzə eləyir, əməli başlayır. Yəni, bu din boş şeydir, deyir. Ateist, ateisti. Və bu da onu gedirik sənə, gələ qurulanmayasan, qardaşlar. Nə badə. Və həmçinin sənə öyrədir ki, daim qardaşlar gərək günahdan sonra istiğfar diləyəsən. Allahdan bağışlanma istəyəsən. Daim. Çünki alimlər deyir: "Mən ləm yəstəğfir fəleysə bisəid." Yəni istiğfar diləməyən xoşbəxt ola bilməz heç vaxt. Çünki hamımız günah eləyirik. Hər birimiz günah eləyirik. Günahdan xali olan var yoxdur. Hətta sələflərdən biri Kəbəni tavaf edərkən dua edir ki: "Allahım, günah etməməkdən sənə sığınıram." Əlini qaldırıb dua eləyir. "Allahım, günah etməməkdən sənə sığınıram." Yəni, qoy, günah edim, arxasınca tövbə edim. Aydındır? Yəni, bu günahdan sonra tövbə eləmə möminlərin sifətidir və ən xeyirli insanlardır. Ən xeyirli insanlardır və nə badə baxasan ki, Allah Taala sənin günahlarını örtür, çıxartmır üzə, buna arxeyin olub yenidən günah edəsən. Belə olur hərdən. Mömin günah eləyir, açıq-aşkar günah eləyir. Lakin Allah subhanahu və teala örtür buna. Göstərmir insanlara. Bəlkə də olub, içimizdə olub insanlarda. Ona görə sələflərdən biri buyurur ki, Allah Taala buyurur ki, Yə yuhəl insan, mə qarraki bi rabbikəl kərim, səni kərim olan Rəbbinə qarşı qoyan aldadan nədir? Sələflərdən biri buyurur ki, Allah Taala məndən bu sualı soruşsa, desə ki, ey filan kəs, səni kərim olan Rəbbinə qarşı aldadan nədir? Deyərdim ki, ya Rəbbi, mənim günahlarımı örtüb məni arxeyin etməyin. Mənim günahlarımı örtüb məni arxeyin etməyin. Yəni günahımı örtdün, aşkar etmədin, çıxartmadın üzə, mən də arxeyin olub günahlar etdim. Aydındır, nə badə qardaşlar. Belə eləmək olmaz. Yəni günahdan sonra daim gərək istiğfar diləyəsən, daim tövbə eləyəsən və sən etiqad elə ki, sənin bütün günahlarını, yəni yerlə göy arası qədər olsa belə, dənizin köpüyü qədər Peyğəmbər sallallahu əleyhi və səlləm misalları elə belə çəkmir. Kim 100 dəfə Subhanallahi və bihamdihi deyərsə dənizin köpüyü qədər. Dənizin köpüyü misalı, dənizin köpüyü qutarmır. Qutarmır, gedir elə. Yəni misal elə belə çəkilməyib. Yəni nə qədər olsa da, bu kəlmə 100 dəfə etsə bağışlanır sənin günahların. Aydındır və sən etiqad elə ki, sən nə qədər insan günahla günahlansa, bir kəlmə ilə sənin günahını bağışlamağa Allah qadirdir. Buna etiqad eləməlisən. Hətta günahkar olsan da. Əksi zəlalətdir. Yəni, günahım artıq o dərəcəyə çatdı ki, mən hara, istiğfar etmək hara. Zəlalətdir bu. Yəni, sən etiqad elə ki, Allah da Allah qadirdir sənin günahları bir kəlmə ilə bağışlamağa. O, Firavunun haqq hesabı, hadisəsi, hekayəsi, o Cəbrail aleyhissalam, nəyə görə deyir ki, istəmirəm ki, Allah onu bağışlasın? Daha doğrusu, nəyə görə istəyirdi ki, girsin dənizin altına, ağzına sudan tutsun? Çünki bilirdi ki, Cəbrail aleyhissalam bir kəlmə ilə bağışlaya bilər, bağışlana bilər. Sadəcə bağışlamağını istəmirdi. İnsan zalim idi. İstəmirdi ki, Allah Firavunu bağışlasın. Ona görə bu kəlməni, yəni istəyirdi ki, getsin ağzını tutsun. Bilirdi ki, əstəğfirullah və tubu ilə bağışlana bilər.
Aydındır. Ona görə bu çox mühümdür, qardaşlar. Günaha, günahın aşkar olmur deyə günah eləmək. Və bunun müqabilində, günahların müqabilində gərək, yəni günahdan xali deyil heç birimiz. Bax, mən hər dəfə deyirəm, hər birimiz haradasa axsıyırıq müəyyən qədər. Birimiz siqareti tərk edə bilmirik, birimiz musiqini, birimiz söyüşü, birimiz filan əməli, filan, filan. Birimiz naməhrəmə baxmalı və filan. Lakin insan bilməlidir ki, yəni bu günahlarla yanaşı, bu günahların müqabilində çoxlu salih əməllər etmək lazımdır. Hansı salih əməllər? Gizlin. Cəmaat içində yox. Evdə gizlin salih əməl etmək, nafilə ibadətləri. Sələflərdən biri buyurur ki, vallahi əgər bacarsaydım, sağımda, solumda oturan mələklərdən gizlədim, ondan da gizlədərdim, lakin bacarmıram, deyir. Yəni, etdiyim ibadəti. Yəni, hamısından gizlədmişdi, ikisi qalmışdı. Mələklər qalmışdı. Bundan da gizlədən, yəni insan istəyirdi ki, tək Rəbbi görsün. Yəni, Allahdan başqa mənim əməlimi görən olmasın. Niyə? Allah təala buyurur, yəvmə tublə sərair. O gün, hansı gün, qiyamət günü, sirdə olanlar, gizlində olanlar aşkar olacaq. Yəni, sən gizlət də əməlivi. Bir gün aşkar olacaq, Allah subhanahu wa ta'ala aşkar eləcək onu. Ona görə gizlini ibadət etmək xoşbəxtçilikdir. Nə qədər olub sələflərdən, deyir görsən, 20 il, 10 il oruç tutub, evdə zövcəsi bilməyib. Nəyə görə? Çünki mahiyyətinə varmışdı insan ki, gizlini ibadət eləmək nə deməkdir? Baxın, Sa'd radiyallahu anhu, Sa'd bin Muaz radiyallahu anhu öləndə, mələklər niyə gəlib? 70 min mələk qardaşlar gəlir, cənazəsində iştirak edir Sa'dın. Məlumdur ki, əməlləri qaldıran mələklər var əsr namazında və sübh namazında qaldırırlar əməlləri Allaha. Və Sa'd radiyallahu anhunun əməlləri, gizli əməlləri çox idi. Təklikdə çox ibadət edirdi. Və o mələklər qaldırır, görürlər, ölüb insan, öldü, yoxdur da əməl. Gəlirlər, cənazəsində iştirak edirlər. Şərəfə bax. Mələklər gəlir, 70 min mələk diyanı səhvdə cənazə qılırlar Sa'da. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, öləndə Allahın ərşi tərpəndi. Yəni, bu cür sahabə idi. Və hətta deyir ki, qəbir əzabından, yəni o qəbirin sıxıntısından xilas olsaydı, bu Sa'd olardı, deyir. Sa'd bin Muaz olardı. Yəni, əzəmət, yəni, elə belə insan deyildi. Nəyə görə nail olmuşdu? Yəni, bu şərəfə, bu məqama kim deyər, nəyə görə çatmışdı? Gizlin ibadətinə görə, qardaşlar. Aşkar yox. Yəni, insan təklikdə çox ibadət edirdi. Mən ona görə daim deyirəm, yəni, bu günahların qarşısında, bu hansı ki, indiki vaxtda yaşayırıq, asililər çoxdur, günahlar çoxdur. Adi gün ərzində nə qədər qeybət edirik, yalan danışırıq, söyüş söyürük. Bunların qarşısında heç olmasa gərək gizli ibadətlərin çox olsun. Öləndə Allah subhanahu wa ta'ala yanında diyananda salih əməllərin çox olsun. Gizli ibadətdə aşkar yox. Təklikdə, xüsusən gecə yatmamış, iki rükət namaz qılmayıb, yatmaq çox acınacaqlı haldır, qardaşlar. Yatmamış, namaz qılmaq namaz qılmamış yatma. Bilsən ki, qiyam-ı leylə oyanmayacaqsan, iki rükət qıl yat, mütləq. Bilsən ki, oyanmayacaqsan, insan bilir öz halını, mən oyanmayacam axşam. İki rükət qıl yat. Və sən günlərdən sonra görəcəksən təsirini. Günlərdən sonra təsirini görəcəksən. Və hətta bilsən ki, oyanacaqsan, olab yaxşı, yəni o daha yaxşı. Və yəni oyanıb, yəni bu halları elə belə qarşılamaq lazım deyil, qardaşlar, yüngül. Birincisi, mən yenə deyirəm, yəni hər kəsə müvəffəq olmur. Yəni, qiyam-ı leyl çox şərəfli bir məqamdır və hər kəsə müvəffəq olmur. İnsan, görürsən, çalışır, çalışır, illər, görürsən, yoxdur. Hələ hər dəfə deyir, kəşk ki, oyansaydım. Söhbət ondan edir ki, belə hal olanda bil ki, sən layiq deyilsən. Sən layiq deyilsən. Xuşu əhli. Kimlər ki, xuşu əhlidir, onlar layiqdir. Çünki Allah təala buyurur, və innəhə ləkəbiratun illə aləl xaşiyin namaz. Xuşu əhlindən başqaları üçün ağırdır. Sənin üçün ağırdır axşam oyanmaq. Və oyanmaq lazımdır. Nə eləmək lazımdır? Oyanmaq lazımdır. O ayələr ki, sənə təsir edir həyatında. O ayələri oxuyanda ki, təsirlənirsən. O ayələri seçib, 2-3 ayədə olsa, o ayələri oxuyub, Quran, namazda nə eləməlisən? Ləzzət almalısan. Şirinliyi dadmalısan. Bu, həyatın şirinliyi odur, qardaşlar. Özüvü o məqama çatdırmaq lazımdır ki,
Müminler, Allah Teala müminler barəsində xəbər verir. İnnəməl müminun izə zükirəllah vəcilət qulubuhum. Müminler odur ki, Allah zikr olunanda qəlbləri neynir? Əsir, əsər. İndi hansı Allah Teala zikr olunanda hansı müminin qəlbi əsir? Yəni məqam yoxdur. Yəni məqama çatmamışıq. O deməkdir ki, müminliyə çatmamışıq. Həqiqi müminliyə çatmamışıq. Yəni sən yaşa həyatı. Ona görə ki, bax bu ana gəlib çatana kimi. Allah zikr olunduğu vaxt, Allahın kəlamını eşitdiyin vaxt qəlbin əssin. Vallahi bəzi məclislər olur, qardaşlar oturur. Allah Teala zikr olunur. Peyğəmbər sallallahu əleyhi və səlləm hədisləri zikr olunur. Ayə, hədis və sonra hansısa bir atalar sözü zikr olunur. Və görürsən ki, deyir, mənim qəlbimə təsir etdi deyir. Təsirlərin atalar sözü. Tutur onu. Ya, bu birisinin nədir qardaşlar? Bu əslində yəni qəlb meyyitdir. Allahın kəlamı, Allahın kəlamına yəni təsirlənmir, atalar sözünə təsirlənir insan. Görürsən deyir, gör hikmətli söz deyib, deyir. Təsir edib buna. Yəni bax bu acınacaqlı haldır, yəni pis vəziyyətdir qardaşlar. Ona görə qəlbi oyatmaq lazımdır. Zikirlə, dua ilə, Allaha yalvarmaqla və nə ki aid deyil, gəlir onları tərk edəsən. Nə ki aid deyil, tərk etməyəcəksən, alimlər deyir ki, insan yəni aid olmayan məsələlərə baş vurması səbəbdir ki, ölənə yaxın İslamdan çıxsın ölsün. Aqibəti, yəni cəzası. Yəni sənin 30-40 yaşın var. Özünü oddan çıxarmamısan, hansı ki Allah Taala deyir ki, ilk növbədə özünü oddan çıxart, gedib nə ilə məşğul olursan. Bu səbəbdir deyir, ölənə yaxın İslamdan çıxarsan deyir. Yəni sən nəyi qoyub nə axtarırsan? İnsan nə qoyur, nə axtarır? Əgər video çarxlarımızı bəyənirsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə, videolarımızı digər sosial şəbəkələrdə paylaşın. Xeyrə vəsilə olun. Unutmayın ki, elm paylaşıldıqca artar.